Şəkidə az yaşlı dünyasını dəyişib. 2018-ci il təvəllüdlü Zəhra Eyvazlı vəfat edib. Həkim rəyində az yaşlının ölüm səbəbinin nəfəs çatışmazlığı olduğu qeyd edilib. Şəkidə iki avtomobil toqquşub, onlardan biri çaya düşüb. Hadisə şəhər ərazisində qeydə alınıb, belə ki, Volkswagen Bora markalı avtomobillə Hyundai markalı avtomobil toqquşub. Daha sonra Volkswagen Bora markalı maşın Qurucana çayına düşüb. Nəticədə sürücü 1989-cu il təvəllüdlü Vüqar Məmmədov müxtəlif dərəcəli xəsarətlərlə Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.